təəssüf ki, xaricdə oturan və bəzən də daxildə olan bir sıra qüvvələr sosial şəbəkələri və medianı söyüş meydanına çeviriblər. Xüsusilə də mən burada xaricdə oturaraq Azərbaycana yönəlmiş təbliğat aparan insanlarla bağlı məsələləri qeyd etmək istəyirəm. Davamlı olaraq biz ölkə rəhbərliyinin, dövlət məmurlarının ünvanlarına hədiyan və təhqirlərin yağdırıldığının şahidi oluruq. Kimsə kimisə tənqid edə bilər, bu normaldır. Ancaq təhqir qəbul edilməzdir. Onu da nəzərə almaq lazımdır ki, eyni zamanda bugün sosial platformalar yuxarıda qeyd etdiyim kimi sürətlə artır, yeni platformalar yaradılır və bu böyük bir məkana çevrilir. Düşünürəm ki, Azərbaycanın aidiyyatı qurumları bu platformaların sahibləri ilə, onları idarə edənlərlə təmasa keçməlidirlər. Eyni zamanda bir mənar olaraq saxta məlumat yayan, ölkəmizin təhlükəsizliyini təhdid edən, söyüş və təhqir yolunu özünə bir yol seçən platformaların bloklanması məsələsinə baxılmalıdır. Artıq Türkiyə bu istiqamətdə iş aparır və düşünürəm ki, biz də onların təcrübəsini öyrənərək müəyyən addımlar ata bilərik.